Ay kişi, yeni ilə apar da bizi rayonlara. Heç olmasa 2 günlük, hə? Yeni ildə mənə simenə yazıblar, nə rayon. Mən 31 günü işləyəm. Hamı evdə. Müdür mənə dedi ki, sən simendə ol, sən yaxşısan. Sonra dedi, sənə ola bilsin yanvarda 2 gün verdim istirahət. Bunlar da dəhşətdirlər. Nə bayram bilirlər, nə yeni il bilirlər. İşləyə kimsə qalmalıdır. Evə sonra gedərik, sonra gedərik. Ayın 3-ü gedər yolunda. Hə, 3 4-ü baxarıq. Həyatım, yeni ildə Milana gedək də. Milana keçən il getdik də, Milan nə edirsən, e? Ondansa ya Taylanda gedək. Ya da gedək Finlandiyada, Laplandiya, Pramo Şaxta Havalarının centrına. Gedək, gedək, Hə? Pupsik. 30-u gedərik. İkisi üçü qayıdarıq da bura. Hə? Hə. Sonra bir evdəkiləri də aparım da Qobiyaza da. Başları qaysın. Hə? Bu əsas səninlə də, heç mənə, hə?